İsa müqəddəs ruhla dolaraq Yordan çayından qayıtdı və ruh tərəfindən səhraya aparıldı. Orada İsa 40 gün ərzində iblis tərəfindən sınağa çəkildi. Bu müddətdə İsa heç nə yemədi və 40 gün keçəndən sonra açdı. İblis ona dedi, Əgər sən Allahın oğlusansa, bu daşa əmr et, çörəyə dönsün. Lakin İsa ona belə cavab verdi. İnsan yalnız çörəklə yaşamaz deyə yazılmışdır. Sonra İblis İsanı yuxarıya çıxardı və bir anda dünyanın bütün padişahlıqlarını ona göstərdi. İblis İsa'ya dedi, Mən bütün bunların üzərindəki səlahiyyəti və şan-şöhrəti sənə verəcəyəm. Çünki bunlar mənə verilib və mən kimə istəsəm ona verə bilərəm. Ax, əgər sən mənə səcdə etsən, bunların hamısı sənin olacaq. İsa ona belə cavab verdi. Allahın Rəbbə səcdə et və yalnız ona ibadət et deyə yazılmışdır. Sonra İblis onu Yerusəlimə apardı və məbədin qülləsinə qoyub dedi. Əgər sən Allahın oğlusansa, özünü buradan aşağı at. Axı, Allah sənə görə mələklərinə əmr edər ki, səni qorusunlar. Səni əlləri üstündə aparsınlar, ayağın bir daşa dəyməsin, deyə yazılmışdır. Amma İsa cavabında ona belə dedi. Allahın Rəbbi sınama deyilmişdir. İblis sınaqların hamısını qutarandan sonra bir müddət onu tərk etdi.